Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Sallallahu ala seyyidina Muhammedin ve ala alihi ve ashabihi ve sellem. Esselamu aleyküm ve rahmetullah. Əziz və cəllan Allah Qur'an-ı Kərimdə bir ayədə tələsin, bir başqa ayədə isə yarışın buyurmaqla müsəlmanları salih əməllər görməyə təşviq edir. Zaten müsəlmanların, möminlərin, inananların axirətdəki sərmayəsi bu salih əməllərdir. Və Peyğəmbərimiz əleyhissalama həm canlarını, həm bədənlərini, həm mallarını təslim edən o mübarək sahabə-i güzin topluluğu, cəmaatı Allahın bu əmirlərinə, Peyğəmbərimiz əleyhissalatu vesselamın bu tapşırıqlarına sünnət saniyə can könüllə təslim olduqlarından onların həyatlarını izlədikcə görürsən ki, nə qədər canfəda bir xidmət içində olublar və bunu necə ciddiyə qəbul ediblər. Məsəl üçün, hədis-i şərifdə buyurulur ki, bir günləri Peyğəmbərimiz sallallahu aleyhi və səlləm sübh namazında üzünü sahabələrinə çevirir və soruşur ki, Həl minkum əhədun əsbəhə saimən. Sizin içinizdə oruclu olaraq sabahlayan varmı? Yəni, sabahın bu vaxtında, səhər duranda bizdə nə var, nə yox sualı ki var. Dünyada heç bir xalqda yoxdur da, bu nə var, nə yox. Sağlıq, salamatçılıq. Və ərəblərdə də, məsəl üçün, keyfü əsbəhdə, səhərə necə çıxmısan deyə soruşurlar. Peyğəmbər də soruşur ki, sahabələrinə, bu günləri işinizdə səhərə oruclu olaraq çıxan varmı? Həzrəti Ömər, Allah ondan razı olsun, Peyğəmbərimiz əleyhissalam buyurur ki, Ya Rasulullah, dünənləri niyyətli olmadığım üçün bugün oruclu deyiləm. Amma Həzrəti Əbu Bəkir deyir ki, Ya Rasulullah, mən niyyət etmişdim və bu günləri orucluyam. Və Peyğəmbərimiz əleyhissalam yenə soruşur sahabələrindən ki, Həl minkumul yevmə əhədun adə məridən. Sizin içinizdə bu günləri xəstə ziyarəti edən olubmu? Həzrəti Ömər buyurur ki, Ya Rasulullah, namaza təzə gəlmişik və xəstə ziyarəti etməyə yəni, hələ ki, imkan olmayıb. Həzrəti Əbu Bəkir radiyallahu anh cavab verir, Ya Rasulullah, mən evdən çıxanda Əbdurrahman İbni Əvfin xəstə olduğunu bildiyimdən elə onu ziyarət edib məscidə gəlmişəm. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm yenə üzünü sahabələrinə tutub buyurur ki, Həl minkum əhədun ət'əməl yevmə miskinən. Sizin içinizdə bu günləri indi bir miskini doyuran varmı? Həzrəti Ömər deyir ki, Ya Rasulullah, namazdan qurtarmamışıq ki, bayıra çıxar, bir sədəqə verək, bir miskinə yardım eləyək. Həzrəti Əbu Bəkir buyurur ki, mən məscidə gələndə bir dilənçi məscidin yanında gördüm və oğlumun əlindəki çörəyi aldım, uşağının, öz övladının əlindəki çörəyi aldım və o aca verdim. Və bu minvalla Peyğəmbərimiz əleyhissalatu vesselam bir neçə suallar verir. Cənazəyə gedən olub, Həzrəti Əbu Bəkir deyir ki, filan kəs vəfat edib, onun gələndə, onun yuyulmasında, kəfənlənməsində kömək elədim, gəldim və s. Bunun kimi şeylər soruşur Peyğəmbər əleyhissalam. Həzrəti Əbu Bəkir bunların hamısını sübh namazına qədər, məscidə gələnə qədər gördüyü, etdiyi məlum olur. Peyğəmbərimiz əleyhissalatu vesselam da bu Həzrəti Əbu Bəkirin salih əməllərinin üzərinə buyurur ki, Əntə fəəbşir bil cənnə. Sən varsanmı ya Əbu Bəkir? Cənnətlə müjdələn. Allah sənə yəni cənnət qismət eləsin, cənnət müjdələsin buyurur. Həzrəti Ömər Əbu Bəkirin onu keçdiyini görür və deyir ki, ey cənnət, cənnət, sənə Əbu Bəkir aldı apardı. Peyğəmbərimiz əleyhissalatu vesselam da Həzrəti Öməri təskin etmək üçün, sakitləşdirmək üçün bir neçə sözlər deyir və Həzrəti Ömər də özü üçün deyir ki, Rəhimallahu Ömərə, Rəhimallahu Ömərə, ləm yurid xayran qattu illə səbəqəhu Əbu Bəkrin ileyh. Allah Ömərə rəhmət eləsin, Allahın Ömərə yazdığı gəlsin, hansı salih əmələ niyyət eləyirsə, baxır görür ki, Əbu Bəkir onu ötüb keçibdir. Peyğəmbərimiz əleyhissalatu vesselam hədisdə deyir ki, buyurur Əbu Bəkrin bu əhvalının üzərinə. Əbu Bəkrin belə etməsi onun imanının kamilliyinin əlamətidir və bu əməllər onu cənnətə aparan əməllərdir. Və Peyğəmbər əleyhissalam nə desə də Həzrəti Əbu Bəkrin mən etmişəm, mən etmişəm deməsi səbəbilə sahabələr deyirlər ki, Peyğəmbər əleyhissalamı elə gülmək tutdu ki, gülməyini güclə, zorla saxladı. Yəni, hansı əməl dedilsə, məlum oldu ki, Həzrəti Əbu Bəkir onu edibdir. Əlbəttə ki, o əməl o günə özəl əməl deyildir. Həzrəti Əbu Bəkrin Həzrəti Rasulullah əleyhissalatu vesselama könül verdikdən, iman gətirdikdən, onun sahabəsi olduqdan sonra ömrünün tamamı bu salih əməllərin işləməsi ilə keçibdir. Demək ki, oruç tutmaq, namaz qılmaq, ətrafımızdakı insanlara faydalı olmaq, başda ev əhli, valideynlərimiz olmaqla, qonşularımız və bütün ətrafımız, bir sözlə özümüzlə məşğul olmağımız lazımdır. Elə bir zamanı gəlmiş ki, hamı özgəsi ilə məşğul olur. Hamı özgəsi ilə məşğuldur. Amma sahabə-i güzünün bizdən fərqi bundan ibarətdir ki, onlar niyə müqəddəs insanlardır? 1400 il bundan qabaq yaşamış insan niyə müqəddəs idi? Çünki onlar özləri ilə məşğul idilər və özləri ilə məşğul olması onları ta qiyamət gününə qədər gələcək insanlara örnək bir insan halına gətirmişdir. Demək ki, bu hədisdə qeyd olunan salih əməllərdən birisi də oruç tutmaq idi. Bu Ramazan ayında etməyimiz lazım olan əməllər, dediyimiz kimi təkcə oruç tutma, iftar vermək və s. yox. Bunlarla yanaşı çox sayda görülməsi lazım olan salih əməllər vardır. Yəni, ancaq Ramazanda mı? Yox. Digər aylarda eləyirik, amma Ramazan səbəbi ilə bu əməllər artır və artırdığımız əməllər Ramazandan sonra səngiməməlidir. Mütəmadi xarakter daşımalıdır və Peyğəmbərimiz əleyhissalam Ramazan ayında bunların tez-tez görülərək xasiyyətimizə, düşüncəmizə, əməllərimizə, cibimizə, ailəmizə, özümüzə, evimizə təsir etməsini tövsiyə edir. Həzrəti Rasulullah sallallahu aleyhi və səlləm bu salih əməllərdən birisini bizə xatırladaraq deyir ki, Mən kənə saimən və adə məridən və şəhidə cənazətən ğufrə ləhu illə ən tuhdisə min bə'du. Kim ki, Ramazan ayında oruc olduğu halda bir xəstəni ziyarət edərsə, bir cənazənin axirətə yola salınmasında iştirak edərsə, xəstədir, gedilməlidir, ona ziyarət olunmalıdır, halından ibrət alınmalıdır, nəsihət olunmalıdır, iman, İslam təlqin olunmalıdır, güc çatırsa ona maddi köməkli olunmalıdır və yaxud da ki, Ramazan ayında kim bir axirətə köçmüş insanın cənazəsində iştirak edərsə, iştirak etmək də gedib kənardan baxmaq yox. Onun təchizü, təkvinində, yuyulmasında, kəfənlənməsində, axirətə təşhisində mafiyə girmək dirildi el arasında. qəbir qazılmasında, namaz qılınmasında, dua olunmasında və bu prosesdə özümüz üçün ibrət alınmasında kim iştirak eləyərsə, ğufirə lehu, Allahu Teala bu adamı xəstə ziyarətinə gedəni və cənazədə iştirak edəni bağışlayar. İlla ancaq ən yuhdisə min bə'du. Bundan sonra günah eləyən başqa. Yəni Allahu Teala bağışlayar, o adam təmizlənər, amma yenə də bu salih əməllərdən sonra yenidən günah eləməyə başlayarsa o başqa. Demək ki, Həzrəti Peyğəmbərimiz bizi təşviq eləyir. Nəyə? Salih əməllər görməyə Ramazan ayında. Ramazan ayında edilməsi lazım olan bir digər əməl də Allahın vermiş olduğu nemətlərdən. Yemək, ərzaq, paşpaltar, pul, nəyə gücümüz çatırsa, bu nemətləri digər insanlarla bölüşməyə təşviq edir və buyurur ki, Qalə Rasulullah sallallahu aleyhi ve sellem, demək, Ənəs ibn Malikə soruşur, Ənəs ibn Malik Peyğəmbərimizdən soruşur ki, ya Rasulullah, əyyü sədaqəti əfdələ, hansı sədəqə verilən yardım daha keçərlidir, daha fəzilətlidir. Qalə Rasulullah sallallahu aleyhi ve sellem, Peyğəmbərimiz əleyhissalam buyurur ki, sədaqatun fi Ramazana, Ramazan ayında verilən sədəqə daha fəzilətlidir, daha keçərlidir. Bəli. Allahu Teala maddi mənəvi imkanlar nəsib etsin ki, bizlər də əlimizdə olan imkanlardan ətrafımızdakı insanlarla bölüşə bilək. Təkcə maddi yox, eyni zamanda elə işlər var ki, onları görəndə bəlkə maddiyyatdan da daha üstün olur. Çünki bir insanı qarnı tox olsa da, cibi dolu olsa da, amma psixoloji cəhətdən gərgindirsə, əsəbləri həssasdırsa, evində bir problem var, evdən çıxır bayıra, bazarda bir problem var, oradan gedir bir dostunun yanına, onunla başqa bir problem yaşayırsa, yəni bu insan mənəvi cəhətdən çökmüş sayılır. O səbəbdən də Ramazan ayında Allah Teala təşviq eləyir iş adamlarını, evin böyüyünü, o adamlar ki, onun ətrafında insanlar işləyir, o, məsəl üçün, şirkət rəhbəridir, dükan böyüyüdür, evin rəhbəridir, patrondur, hər nəsə rəisidir, onun əlinin altında insanlar var, ona tabi olan insanlar var. Peyğəmbər əleyhissalatu vesselam məsləhət bilir ki, mən xaffəfə fihi an məmlukihi, kim ona tabi olan adamlardan, adamların yüklərini bir qədər xəfifləşdirsə, yüngülləşdirsə, zalimlıq eləməsə, nə olar? Qafərəllahu lehu. Allahu Teala belə bir adamın günahını əfv eləyər və a'taqahu minən-nar və onu cəhənnəmindən azad edər. Bəzi adamlar olur, onları pul çaşdırır, vəzifə çaşdırır, qəddarlaşırlar və nəzərə almır ki, bu işçi fağır, ağzı orucdur. Oruc deyil, məsələn, tam qadındır, uşaqdır, zəifdir, xəstədir. Onu nəzərə almaq lazımdır. Kim nəzərə alarsa, Allah onun günahlarını əfv eləyər. Əgər Ramazandan qabaq bu əməlinə qədər elə əməllər işləyibsə ki, adı cəhənnəmlik siyahıya yazılıb, Allah Teala onu cəhənnəmdən azad eləyər. Çünki o artıq düşündü, qəlbi yumşaldı. Adam olur, ağzı orucdur, lap namazla qılandı, amma zalim insandır. Heyvana qarşı, ağaca qarşı, insana qarşı, ətrafına qarşı. Bəli, Allah Teala zalim qövmləri, zalim insanları hidayət eləməz. Amma o adam ki, artıq düşündü, gördü ki, düzəltməyib, Allah Teala onun qəlbini yumşaltar Və günahlarını da bağışlayar və cəhənnəmdən də azad eləyər. Söhbət əsnasında indi eşidirik bəzi xəbərlər ki, bəzi xüsusi yerlərdə o yerlərin rəhbərlikləri oranın işçilərinə imkan yaradırlar. Güzəşt eləyirlər oruç tutduqları üçün. Tutsa da tutmasa da işin sonunda iftar süfrəsi verirlər. O qədər sevinmişəm ki, gör hardan hara gəlmişik. O devirlərdə ki, kim oruç tutsaydı onu cəzalandırırdılar. Yəni Sovet illərini nəzərdə tuturam. Müəllimlər məktəbdə uşaqlara məcburən şirniyyat verirdilər, konfet verirdilər, su içdirirdilər, onun barəsində danos verirdilər. O adamları, tutan adamları cəzalandırırdılar. Amma əlhəmdülillah vicdan azadlığı və milli mənəvi dəyərlərimizə qayıdış məni sevindirir. Və sevindirir həm də o şey ki, bir qədər imkanı olan adamlar və laqeyd olurlar dini məsələlərdə ətraflarına qarşı. Amma bu kimi xəbərlər, iftar süfrələri açılır, güzəştlər olunur, məni çox sevindirdi. Buradan o oruç tutanlar üçün Allah oruclarınızı qəbul etsin, tutmayanlar üçün Allah imkan versin, səhhət, afiyyət versin tutmağa və o qolaylıqları, rahatlıqları yaradan, iftar süfrələrini verən o imkanlı iş adamlarına da Allah sizdən razı olsun. Allah Teala malınıza, devlətinizə bol bərəkətlər versin. Siz bunun bəhrəsini Ramazanın içində də, Ramazandan sonra mütləq görəcəksiniz. Mən bunu sizə bu işlərin içərisində uzun illər təcrübəsi olan adam kimi deyirəm ki, sizi təbrik edirəm və bunun faydasını siz mütləq görəcəksiniz inşallah Teala. Hər hal ki, Allah rızası üçün eləyirsiniz. Görülməsi salih əməllərdən sayılan işlərdən birisi də buyurur ki, şübhə yoxdur ki, cənnətdə elə köşklər vardır ki, elə evlər var ki, cənnətdə. İçindən baxdıqda çölü, çölündən baxdıqda içi görsənir. Gözəl, bunu da zaten məsələn buna münasib binalar tikilir şüşədən filandan. Allahu Teala onları, kimləri? O adamları ki, yumşaq danışarlar, yemək yedirərlər, insanlara ruzu qapıları açar, yemək verərlər, ard-arda oruç tutarlar və insanlar yatarkən onlar gecə namazlarına durarlar. Allah Teala bu adamları həmin o evlərə qismət edir. Təsəvvür edin ki, bu xasiyyət kimdə varsa ki, xasiyyəti yumşaqdır, insanlarla gözəl danışır, oruclarını ard-arda tutur və gecələr namaz qılmağa durur. O evlərin küpçüləri o adamlara artıq adına təsdiq olubdur. Çünki çox çətindir. Bu xasiyyətləri özündə cəlb etmək, cəm etmək çətindir. Orucdur, aqressivləşir. Gündüzlər namazlarını güclə qılıramdır, gecə namazlarına durmur. Problemlər içərisindədir. Bir də gəlir orada nəsə bir söz deyir, qanı qaralır, bütün hirs-acını onun üstünə tökür. Və yaxud da ki, oruç tutmağa tənbəllik eləyir. Amma yox, bir adam ki, Həzrəti Əbu Bəkir xasiyyətindədir, artıq danışanda insanlarla xoş danışır, yumşaq rəftar eləyir, oruclarını tutur, gecələr hətta namaz qılmağa durur. Bu adamlara Allahu Teala elə köşklər, evlər nəsib eləyər ki, şəffaf billurdan, içindən çölü, çölündən içərisi görsənən evlər Allah Teala nəsib edər. Bəli, Ramazan ayında salih əməllərdən birisi də insani münasibətlərdir, xüsusən ailənin içində. Görürsünüz ki, kişi gedir çöldə kimdənsə hirslənir, gəlir acığını evdə çıxır. Əsəbini evdəkilərin üstünə tökür. Və yaxud da kişi zəhmət çəkir, 5 manat ruzu üçün əziyyət çəkir, gəlir evə girən kimi bütün problemlərlə onu həyat yoldaşı, ailəsi yükləyir və bayırda bir hirs-acıq çəkmək, evdə də xoş qarşılanmamaq bu ailə münasibətlərini gərginləşdirir. Peyğəmbərimiz Əleyhissalatu vesselam da onun dəvəti, təbliğ, xüsusən də 21-ci əsrin ən böyük problemi olan, dünyada təbliğ olunan ailə sistemini dağıtmaq, beyin altına bunun kimi informasiyalar ötürmək ki, ailə olmasın, ata, ana deyən bir şey olmasın, valideyn bir, valideyn iki olsun, dünyaya gələn uşağın cinsi müəyyənləşməsin, özü böyüyəndə qərar verər, istəyər ki, oğlan olsun, istəyər ki, qız olsun. Bu, ailələrin dağılması, insanların fərdləşməsi və bəzi qüvvələrin yiyəsiz belə adamları, belə yiyəsiz insanlardan təşkil tapan bu topluluqları öz məqsədləri üçün istifadə etmək, məhv etmək asan olduğundan bunun təbliği. Amma Peyğəmbərimiz Əleyhisselamın buyurduğu kimi cəmiyyət ailə sistemindən təşkil olur və ailəni qorumağı dinimiz təbliğ edir və o səbəbdən də ailənin dağılmasına səbəb olacaq hər şeyi tənqid edir və səbirli olmağı, dəyanətli olmağı, bir-birinə xoş keçinməyi, güzəşt etməyi məsləhət bilir, əmr edir bəlkə də. Bu mənada Peyğəmbərimiz Əleyhissalatu vesselam hədis-i şərifdə buyurur ki, hər hansı bir qadın Ramazan-ı Şərif ayında həyat yoldaşının könlünü xoş etmək üçün onunla xoş rəftar edərsə, könlünü məsəl üçün xoş edəcək yeməklər hazırlayarsa, problemləri bir qədər yumşaq tərzdə ona bildirərsə, Allahu Teala mütləq o qadına bu əməlinə görə nə eləyər? İlla kana leha indallahi thawabu Məryəmə və Asiyə. Məryəm və Asiyəyə verilmiş olan savabdan o qadına da verər. Çox çətin bir şeydir ananın gözünün qabağında evladına əziyyətlər, evlad çəkdiyi əziyyətləri görmək. Məsələn, Məryəm anamız və ya Məryəm anamızın özü, məsəl üçün, o toplumun içərisində çəkmiş olduğu əziyyətlər, onu əxlaqsızlıqla günahlandırmalar və çaşqın bir vəziyyətdə, köməksiz bir vəziyyətdə xalqın içində qalmaq və o qədər ibadət eləmək ki, mehrabında Allah Teala ona cənnətdən maidələr göndərsin, yəni yeməklər, içməklər göndərsin. Məryəm anamız evliya qadınlardan biridir. Ən böyüyüdür. Bəzilər sual eləyirlər ki, qadından pir olurmu, evli olurmu? Budur. Məryəm anamız. Evliyanın böyüklərindən. Çox kişilərin evliyalıqda tərəqqi eləyib başlarının deyəcəyi yer Məryəm anamız kimi bir salihə qadının çatmış olduğu yüksək məqam Məryəm anamızın ayağının altına qədərdir. Bir qadının dəyanəti, çalışqanlığı. Və digəri də Asiyə. Asiyə Musa Aleyhisselamın analığı ki, Firavunun arvadı da deyə bilərik buna və Musa Aleyhisselama iman gətirib və iman gətirdiyi məlum olduqdan sonra imanından dönməsi üçün Firavun ona olmazın əziyyətlər eləyib. Düşünün ki, bir ağaca bağlayıb, bir sütuna deyək, dirəyə və evin tavanına çıxartaraq dəfələrlə imanından dönməyi ona əmr eləyib, dönmədi həmin damdan, həmin sütuna bağlı şəkildə dəfələrlə yerə atılıb və hər dəfə atılanda sümükləri xırçım-xırçım sınıb, amma imanını tərk etməyib. Və bir qadın da əgər çox danışmağa və s. bunun kimi şeylərə vərdiş birisidirsə, belə onun da elə biraz çənəsinə yiyə durması, biraz hayasızlığının belə deyək, xodundan alması, elə bəlkə də o qədər savab verirlər ona. Çünki vərdiş olub o buna. Və həyat yoldaşının iftarda gözəl yeməklər hazırlaması, xoş danışması, xoş keçinməsi ona Məryəm və Asiyə salamullahi aleyhimanın savabından hissədar olmağı nəsib eləyər. Ramazan ayında bir digər əməl də budur ki, və mən qəda hacətə muslimin fi Ramazana, kim Ramazan ayında bir müsəlmanın hacətini, istəyini yerinə yetirsə, pul ehtiyacı var, iş ehtiyacı var, fiziki kömək ehtiyacı var,